Milli Məclis maskaya görə cərmələrin yenidən artırılmasını təsdiqlədi. Epidemiya əleyhinə, sanitar, gigiyena və karantin rejimlərinin pozulmasına görə cərmələr artırılır. Epidemiya əleyhinə rejimin, sanitar, gigiyena və karantin rejimlərinin pozulmasına görə vəzifəli şəxslər 4000 manatdan 5000 manata dək məbləğdə cərimə, yaxud işin hallarına görə xətanı törədənin şəxsiyyəti nəzərə alınmaqla bir aya dək müddətə inzibati həbs tətbiq olunacaq. Hüquqi şəxslər 5000 manatdan 11000 manata dək məbləğdə cərimə ediləcəklər.